Bu videomuzda biz Elektron Üniversitesi platformasında nöbete tədris ilinə hazırlıq üçün hər bir yeni bir tədris ilinə hazırlıq üçün qrupların, yəni proqnoz üzrə verilmiş qrupların yaradılmasına baxacaq. Proqnoz nə qruplar nə deməkdir? Yəni bu birinci kursdan gedir söhbət və bunların qruplar planlaşdırır ki, aha bu qədər qəbul ola bilər tələbə sayı və bunlar da filan gruplar arasında bölünebilir. Bunun için demeli tədrisə hazırlık bölmesinden bildiğimiz artık tələbə grubu menüsünü seçirik. Bu ekran artık bize tanıştı. Yani grupların yaradılması elə buradan da baş verirdi əvvəldən. Elə isə yeni bir grup yaratmak istəyiriksə, yani proqnoz olarak əlavə et deyirik. Açılan pəncərədə seçməliyik, yani bu grup hansı proqram üzrə təhsil alacaq. Yani proqram bizim bildiyimiz hər hansı bir ixtisasın əyanisi, yoxsa bakalavrı, yoxsa qiyabisi bu formada variantlarından biridir. Yani proqram ixtisasın bir neçə kateqoriyaya göre yaradılmış formasıdır. Elə isə seçirik proqramı. Tutaq ki 050-101 mən yazıram. Burada müxtəlif cür axtarış qoya bilərsiniz. Adına görə, formaya görə. Məsələn, iki dənə belə bir ixtisas çıxır burada və bunlar əlbəttə ki standartlara görə bağlı bir şeydir. Birini seçirəm, seç deyirəm. Sonra qrupun nömrəsini daxil edirəm. Mən test olaraq bura 999 yazacağım, ama bu əlbəttə ki testdir. Tədris ili, yəni 2022-dir artıq və burada qeyd edirsiniz ki, bu proqnozdur. Yəni bu qrup proqnoz olaraq yaradılır və eyni vaxtda həmin qrupda nə qədər tələbə sayı olmasını proqnozunu bura daxil etməliyik. Tutaq ki 25 nəfər. Və deyirik yadda saxla. Artıq qrup yaradılmışdır. 999-cu qrup, şifrəsi, onun ixtisası, dərəcəsi, forması və hansı fakültənindir. Dəyişir etmək istəyirsə, yenə eyni qaydadan sol tərəfdən menyudan dəyiş deyib uyğun məlumatları dəyişə bilərik. Çox sağ olun.